Azərbaycan Dövlət Pedagoji Universitetinin akt zalında Azadlıq Hərəkatçıları İctimai Birliyinin təşkilatçılığı, Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının maliyyə yardımı əsasında 2013-cü ilin aprelində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin imzaladığı Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsinə və ölkədə dilçiliyin inkişafına dair dövlət proqramının icrasına vətəndaş cəmiyyətinin dəstəyini reallaşdırmaq məqsədi ilə həyata keçirilən reklam lövhələrində və reklam çağıqlarında Azərbaycan ədəbi dili layihəsinin yekunları nəzərdə tutulan konfrans keçirilib. Konfransa giriş sözlə açan Universitetin Filologiya Fakültəsinin dekanı Bulutxan Xəlilov həyata keçirilən layihənin aktuallığı, cəmiyyət üçün əhəmiyyəti, reklam bazarında Azərbaycan Respublikasının dövlət dili ilə bağlı kifayət qədər narahatlıq doğuran qüsurların mövcudluğu barədə fikirlərini bildirib. Sonra layihənin yekunları əsasında hazırlanmış Dilimiz reklamlarda sənədli filmi nümayiş etdirilib. Yekunlarla bağlı məruzə ilə çıxış edən layihənin rəhbəri Azadlıq Hərəkatçıları İctimai Birliyinin sədri, yazıcı, publisist Təmazib Novruzov bugün cəmiyyəti, xüsusilə ziyalıları narahat edən bu mühüm problemlə bağlı həyata keçirilən reklam lövhələrində və reklam çarxlarında Azərbaycan ədəbi dili layihəsinin reallaşmasına dəstək verdiyinə görə Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstək Şurasına minnətdarlığını bildirib. O qeyd edib ki, layihənin icrası çərçivəsində Azərbaycan Milli Elmlər Akademiyası Dilçilik İnstitutunun dilçi alimləri ilə birgə reallaşdırılan monitoring zamanı həm reklam çarxlarında, həm internet portallarındakı reklam səhifələrində, həm də Bakı və Sumqayıt şəhərlərində nümayiş etdirilən reklam lövhələrində gözlənildiyindən dəfələrlə çox ədəbi dil qüsurlarının aşkar edilməsi bu sahədə həqiqətən ciddi problemlərin mövcudluğundan xəbər verir. Təmazib Novruzov bildirib ki, təkcə Bakı şəhərindəki reklam və ünvan lövhələrində 1786 dil qüsuru məsələ ilə bağlı həyəcan təbili çalmağın zamanının yetişdiyini deməyə əsas verir. Tədbirdə çıxış edən tanınmış diktorlar, Respublikanın xalq artistləri Ofeliya Sənani, Eldos Bayram, Respublikanın əməkdar artisti Natəvə Naciyeva və digərləri reklam bazarında yol verilən Azərbaycan ədəbi dil qüsurları ilə bağlı fikirlərini konfrans iştirakçıları ilə bölüşərək bu mühüm məsələyə bütün cəmiyyətin, xüsusən də ziyalıların diqqətlə yanaşmalarının vacibliyini bildiriblər. Cəbri Məmmədov, Ərgün Vidadoğlu, Cəlil Rəcəbli, Səs TV.